kəsib gəldi. Əsgərlərə çörək paylayıb bu iki körbə. Gədəyə öbürüm, anam yazıq. Evdə nəyimiz varsa, bu şəhələn hamısını hərbiyə paylayıb verir. Əsgərlərə paylayıb verir. Kondurgu verirdi, qardaşa barırdı, konduru verirdi əsgərlərə, keyfi qızına danışıq. Ana qızına, nata qızına danışıq. Onun əmrisi oğlu gedər və dəxayn olar. Ne deyim, maymunlu, ne deyim bizi yedir. Durduğu yerdə göz tapardı bir körpəni. Zəlil elədilər, ay valla. Əmsinin qapısından şəpidinə, makina. Gəlin, bıraq. Götdülər, apardılar, bilmədi ki, nə anasının xəbəri oldu, nə ölmüş ki, bilər bildi, əmlər bildi, heç kez. Elə bir də onda eşitdik ki, öldürüb verirlər üstümüzə. Belə iş olar, bunu hara yazmaq olar, oğul? Hara demək olar, oğul, bilmirəm. Oğlum, bax, günləri bura siz çalmaqda məqsədim bilirsiniz. Çəkin bu ilmədini, bunun əmsi oğlunu şəkin, 25 yaşında. İki dənə, 30 gün uşağı qaldı, miniyə düşdürdü, ermənilərin qoyduğu miniyə düşüb ölüb. O oğlun, onun tikə parçasını əlinə yığan oğlan vətən xaini ola bilərmi? Bu kənd cəmaatı tək mənim balam demirəm, ha, bu kənd cəmaatı hamısı son qəpiyinə qədər. Allaha and olsun, iki təndə söyləmişim ki, onu mən bir evə gətirməmişəm. O yox vaxtında onun hamısını hərbiçilərə paylamışıb. Biz ailəlikcə bütün ailə üzvlərimizin hamısını deyirəm, elə bir ki, cəhbəçi olmuşuq. Əmsi evləri, bibiləri, onları danışdım, bana bibiləri də bir yeşik gəlmişəm, qəbir sonlarda gəlibdi. Bibiləri də çaldıqların qatdığı südü, pendirin hamısı o saldatlarından yarı yeyiblər. Əl uzaq, o əskərin birinin nə ehtiyacı olsa əl geri qayıtmıyor. Hamısı öz balamız hesab olunubdur. Balalarımız da özümüz kimi. Mən buradan 92-ci, 93-cü ildə hərbidə bu Tərtərin qaraqcı qapanısında olan və əskərlərdən müraciət edirəm ki, mən Quliyev Mətləbin oğlu, mən Əhmədov Valdənin oğlu, sizin gözünüzün qadına nə qədər sizə xidmət eləmişik, vətən xaini ola bilərdimi? Top qırat bir tərəfimizə, top bir tərəfimizə. Biz nə müsibətlə yaşamışıq bu kənddə? Bu kəndin təkcə 8 dənə mülkü şəhidi var. Neçə dənə hərbi şəhidi var, onu sizə orada məktəbin qabağında vururlar, 12 dənə hərbi şəhidi var. Hamı körpə-körpə, bir yaşında balaları yetim qalıbdır. İnanın sizə, hökumətin tankı topu olmayanda, indi onun gəlsin, valideyn gəlsəydi deyərdim, qayqaboltdan top düzəldib, erməniyə top atılıb. Lapaqqa ilə, yava ilə biz bu kənddə oturmuşuq. Ermənin qarşısında bizim balalarımız satqın ola bilməzdi. 2016-cı aprel döyüşlərində oğlum, mənim oğlum maz maşını sürürdü, məzgədə çıxmışsa isə aprel döyüşlərində iştirak eləməyibdi. Yalancı bir məlumatı əsasında bizim bu kəndi, özümüzün bütün bu kəndin hərbdə işləyən balalarını yaman günə qoydular. 6 il o oğlan çəksəniz görsəcək, 6 il oğlan hərbidə işləyibdi, nə qədər mükafatı zadı var. Onu aparıb ölümcül əsəb xəstəyə turp qaytarılıbdı. Yəni bizim o uşaqlar ki, aprel döyüşlərində can qoyan oğlanlar, döyüşən oğlanlar, hələ mən öz oğlum deyirəm, mənim oğlum döyüşmür, mənim oğlum, bu maması buradadır, gəlibdir. Mənim oğlum aprel döyüşlərində maz maşını götürüb sürürdü, özü məzuniyyətdə idi. Məzuniyyətdən o qutarmağın gözləmədi. Tez bax, o odun yalamışsın qatdı getdi maşını, Hüləvətli meşəsinin Gəncə arasında hərbi yük daşıyırdı demirəm. Hərbi yük daşıyırdı, o yıxılıbdı, qoy onu bizə mamasına deyəcək, maaş bildirməyibdi. Qolu çırıb çıxıbdı, deyərlər ki, qorxdu qaçdı, o göstərməyibdi. O cür döyüş, canı yandıran bu hərbidə, belə bir oğlu, bütün vətən xaini çıxardırlar. Deyirlər ki, biz onun adını təmizə çıxardası olsaq, geridə qədər paqonlar başlar. Burada müraciət edirəm, Hikmət Həsənov, sən general idin, bundan artıq nə istəyirdin sən? Sən kim olmaq istəyirdin? Sən bizim balaların üstə durub, niyə dərisini yonurdun, niyə dırnağını çıxartdırırdın? Sən olmazın müsibətini yeriyirdin bu balalara? Bu dediyiniz işgəncə faktları harada təsdiq olunur? İşgəncə faktları uşağı yığır. Ölüm kağızında. Ölüm kağızında. Mən sizə bir də vermişəm. Bu deyə həmin şahitlər var, bilmə. Mən o bütün əlimdə sənədlərim var, özləri verib təsir etdi. O qədər tələb eləmişəm ki, yüzətən kiftansım əlimdə var. Bir ilmi şox məktublarım var, yazmadığım yer qalmayıbdır. Tələb eləmədiyim yer qalmayıbdır. Büyünlər get, deyir ki, o uşağın deyir, adı çıxası olsa gerək nə qədər paqonla geçsin, sənin paqonun yerə girsin. Ay alçaq uğraşlar, mən onu zulümlə saxlamışsın. Sizin kimi, siz balalarınızı pambıq isə saxlamışsınız. Mən zulümlə saxlamışam. İndi məhkəmə nə yerdədir, hansı mərhələdədir? Mən nə məhkəməni burada açıqı, heç bir şey, sadəcə çalışırlar ki, bir qrup hərbiçini və yaxud da görənlərin bir reçəsini vətən xaini çıxartsınlar. Özləri bilə-bilə ki, burada vətən xaini yoxdur. Bax oğlum, görəsiniz burada şar qaldırır. Dövlətimiz 3 milyon xərç çəkirdi o şarı qaldırır. 25 kilometr o tərəfə, 25 kilometr o tərəfə, müşahol keçsə belə görükür.
Şahin gözləri var, gecə görmə cihazı da var. Dövlətimiz elə gözəl hərbi yaratmışdı. Sizə deyim, heç bir şeyə ehtiyacımız yox idi. Biz çox arxayınıydıq. Heç bir narahatçılığımız yox idi. Amma 2017-ci may ayı hadisələrindən sonra millət hamısı bilmir ki, nədir, nə, heç elm ki dövlətimiz yoxdur. Biz çaşqınlıq içindəyik. Bizim bir zaman müraciət edirik prezidentimizə. Belə xanıma müraciət edirik. Azərbaycanın qeyrətli oğlanlarına müraciət edirik ki, bu kəndin, bu cəmaatın, bu sərhəddə yaşayan cəmaatın başına bu niyə açdılar? Bu cəmaatlar hərbi qədər burada can qoyubdu. Nə qədər evləri dağılanlar var, nə qədər yaralılar var. 8 bəyəxt mülkü şəxs var. İndi miniyə düşən oğlan gəlibdir, atası miniyə düşüb. Yəni o danışsınlar, mən adımı sayım 8 mülkü şəhidi. Bu cür kəndin balalarını aparıb, hamısını apardılar bala. Hərbidə işləyən balalarımızın hamısı apardı, ölümcül. Çoxu komada düşdü, elə uşaq var ki, yanından kəsib əyağına calaq veriblər. Xırtdəyini kəsib orada məhkəmədə görəmək. Elə bir müsəl, Xocalıda bu faciə törənməyib oğlu. Xocalıda bu faciə törənməyibdi. Səsimizi Azərbaycanın qeyrətli oğlanlarına çatdırın ki, bizim bu kəndə qəhrəman kənd, qəhrəman şəhər adı vermək əvəzinə bizi bu kəndin mülkü şəxslərini də apardılar ki, güya ki hərbiçilərə qoşulu verməyini istəyib, güya bunlar sesulanı almışmış yalan məlumata görə. Bir qrup hərbiçi ilə, bir qrup mülkü şəxs birləşib verib erməniyə. Heç nə tapmadılar. O 4 nəfər mülkü şəxsimizin və Neşəqov 2 ilə bir rəqəli yaxdı. Döyüşən oğlanın biri doydu. 4 dənə mülkü şəxsimizi qoydular içəri. Ki, güya ki, 70 yaşında ürəyində problem olan Tofiq bir insan. Bütün hamı tarixi necə oğlu, necə kişi idi. İçəri qoyub bir şey tapmadı. Sən bu müsibəti niyə bizə yaşadın? Ay, alçaqlar. Quliyevçi mətləb oğlu, bir nömrəli xidməti vəzifəsini bilə və yerinə yetirən oğlu olubdu. Nə mülkü həyatında, nə hərbi həyatında bir nəfər gəl deyəməz ki, mənim oğlum səhv bir addım atıbdı. Hətta o qapımızı heyvan da satıb bu dövlətin bu maşını yemək maşını sürəndə qabaqca indi yox. Aprel döyüşlərində qabaq sürüb yemək maşınını. O xərci ona 3 manat təsdiqlətdim də. Gəldilər yoxladılar da. Əmsi bir gedirmişdi o şey düzəldə mexaniki yanına. Onun bir nəfər indi gəl nağarlar. Dərsin soyuq dırnağını çəkmiş bir uşaq gətirirlər. Şəkil çəkmişdim deyir. Ona görə mə dedilər ki, ya bunun düzünü danış ya da səni nəyə görə şəkil çəkməyən adamın ölüsün qoyulardan üstünə. Hərbi prokuror çağırıb deyir ki, o şəkil çəkmişsən, səni onu deyəcək ki, Quliyevçinin sən öldürmüsən bunu. Ya da biz deyəni deməlisən. Eləmi? Bunu gizlədirlər. Biz deyəni deməsən, deməsən sözün gizlədirlər. Amma deyir ki, düzünü danış. Nəyə danışma? Şəkil çəkdirirdin sən. Nətər ola bilər ki, bir oğul, hamı bildi, can adına qurban vermiş bir oğulun büyünləri. Gör bizim, mən inana bilmirəm oğlum, Allaha and olsun, inana bilmirəm ki, bu nədir hərbiçilik, bu nətər azərbaycançılıqdır. Mən buradan deyirəm ki, ulu öndərimiz deyirdi ki, mən fəxr edirəm ki, azərbaycanlıyam, amma mən bugün o söz deyə bilmirəm. O gün gəlsin, yaransın ki, mən də deyə bilim ki, mən azərbaycanlıyam. Onlar Azərbaycan əskərini, orada vəkillər var, ciddi cəhdinə çalışırlar ki, Azərbaycan əskərini ləkələsinlər. Heç bir Azərbaycan əskər erməni işləyə bilməz. Hamısı yalan. Bunu tutar ki, Şahin gözləri, şarı deyir. Bizim 3 dənə raket P2 güvənəyə çıxardır. Çəkil, çıxarış çıxart. Mən orada deymişəm məhkəmədə. Gətir, sübut gətir deyirəm. Mənim oğlumu atacağı bir səfadımı hər bir işlənən cinayətin sübut qoyulur qarşısına. Sübut qoyulur qabağına, deyirlər ki, sən bu cinayəti işləmişdin, eləmi? Hansı sübutla mənim oğlumu vətənxanə çıxartmaq istəyir bunlar? Sübut versin bana, sübut çıxarsın ortaya. Mənim 11 nəfər tutulan oğlanların içində oğlumun adını veriblər. Gedib hamısını tapıb maraqlanmışam. Türmənin ağzına dolanmışam ki, xəbər alın görüm, mənim, heç bir mənim oğlumu tanımır. Nətər ola bilər ki, Şəfaət İmranova burdan deyirəm. Erməni işləyən sənsən alçaq be deyirəm. Nətər ola bilər ki, sən verdiyin 11 nəfəri mənim oğluma qərar çıxardırsan ki, hə bu frankəslə əlaqədar olub erməni işləyibdi, onun heç bir mənim oğlumu tanımır. Sübutunu ver mənə. Erməni işləyən sənsən. Sənin əlaltılarındır. Hikmət Həsənovdur, Babək Səmətlidir, Qiyas Abbasovdur, Temur Məmmədovdur. Bu, əgər burada erməni işləyən vardırsa, niyə bunlar ortaqda gəzir? Bu komanda, bunların dərisi soyulmalıdır. Xalq qarşısında bunlar asılmalıdır. Bu generallar, bu işləyən hərbiçilər xalq qarşısında asılmalıdır. Nəinki tutmaq, hələ bir ortaqda gəzir. Oğlum, bir onu deyim sizə, gətirilən məhkəmədə bilirsən nə qarır? Biri əli tutub, biri ayağını tutub, əlində polkovnik. Polkovnik ölənlər gedib çöldə hərbidə işləyir. Bu hansı hərbiçiliyə aid uyğun olan işdir? Azərbaycan burdan yenə müraciət edirəm Ali Baş Komandana. Azərbaycanın bu cür oğlanları öldürən gədələr ortalıqda gəzir. Öldürülən tutulanlar günahsızlardır. Günahkarlar çöldə gəzir. Köçürsünlər bir kətdən. Köçürsün. Heç bir şəraitimizdə yoxdur. Buyur burada əmisi bibisi bir nəfər tapsın deyə danışdırın bunları. O nətər oğul olduğunu danışdırın ki, onun istəyir mülkü həyat olsun, istəyir hərbi həyat olsun. O bir oğludur. Onun hərbiçi kombatov sözləyir ki, Elçin deyirdi, işə gedə biz deyirdi ki, bir dəfə gecikməsi yoxdur. Bir gecikməsi yoxdur. Bir dəfə 5 dəqiqə gecikənə
xəbərdarlıq verilir. İkinci dəfə gəlişəndə töhmət verilir. Üçüncü dəfə gəlişən cəzalandırılır ya qubağa atılır. Nə tər olur bu oğluma? Mən 5 dənə təşəkkürnaməsə 5 dənə sırf açmışam. Sual verdim oğlum, nəyin lazımdır sənə bu təşəkkürnamə? Sevinirsən ki, ana oğlum bir təşəkkürnamə də aldı. Deyir ki, ay baba, gələcəkdə hərbidə yüksəlmək üçün mühakimə olur. Bəlkə getdim hərbidə işlədim, gələcəkdə işlədim. Niyə seçildi Azərbaycanın qeyrətli oğlanları? Hamısı ağır işgəncədən keçirildi. Nə səbəbə görə? Onlar tutduğu da ən qeyrətli olan qeyrətsiz bir kişidən qovlar içəri. Örgətmə yolla indi onlar orada çəkiliş eləyəcəklər özləri də qanların qaşığa qoyub oturanlar da ki, bizim uşaqlarımız sədə özünü öldürür ki, niyə oturmuşsunuz bizim heç zat yoxdur, orada heç bir günahımız yoxdur. Hamısı yalan məlumatlar. Mənim burdan deyəcəyim var bir kəlmə. Mənim prezidentə qəbula düşmək istəyirəm. Mərhəbəxan, bir ildir çalışıram bu yollardayam bala. Mən ən ağır xəstəmi qoyub ölümcül qoymuşam. Mənə zəng elədilər ki, qız ölür, gəl dedim, aparın, basdırın, qayıtmayacağam. Mən burdan deyirəm sən Hikmət Həsənov, mən burdan sənə səslənirəm. Sənin balan mənim balam kimi olsun alçaq bir qeyrət. Sən bu hərbini Azərbaycanı dağıtdın. Hərbi dövlətin ürəyi deməkdir. Sən bu dövlətin ürəyini çıxartdın alçaq. Onun qasturu təmiri çıxartdın alçaq. Mən sənə deyirəm niyə bu oyunu oynadın? Sənin hamısı deyir, elə bilirsən ki, kimləri saldada bilərsən? Bu kətdə yaşayanları heç kəs saldada bilməzsən. Bu kəndin balalarının qeyrətli balalarını apardın, dərisini çıxartdın. Hamısını dəli elədin. Mən niyə qırdım? Sən hardan bilirsin çatran kimi sən demirsən ki, paltarını soyuvatsan ki, 2 saat durmadan döyüb toka verirsə deyəcək deyən erməni işləmişəm. Ya deyəsən erməni işləmişəm ya öləsən. Yol yoxdur. Ya kimsə üzünə durmalısan, at çəkməlisən. Ya özünə şər deməlisən, ya yoldaşına şər deməlisən, ya ölməlisən. Mənim oğlum canlarına qurban verən bir oğlu, sən bu günləri özün paqon daşıyırsan deyinə, vətən xayını çıxartmaq istəyirsən, onu bacarmayasın, gərək məni öldürəsən ki. İndiyə qədər elə bilir ki, bir qrup hərbiçi bu işi törədibdir. Mən qərarı 4 ay süründüm, neçə dənə ərzə yazandan sonra, neçə dənə qapılarına gedənəsə, dalqınansan, o qərarı aldım. Onda bildim, hərbi prokurorluq bu cinayəti özü törədibdir. Çünki ayın 3-ü günü, mayın 3-ün qərarda göstərir ki, mayın 3-ü günü Şəfaət İmranovun sədrliyi altında bir neçə başqa baş prokurorluqdan yazırım, Daxili İşlər Nazirliyinin bir qrup işçisi olmaq şərti ilə vətən xayına cinayət işi açılıbdır. Emin Vəliyev bu istintaq aparıbdır. Emin Vəliyev, sən müstəntiqsən, istintaq aparırsan, cinayətkar ölməməlidir oğlum, cinayətkar 4 gözlə qorunmalıdır. Əgər Mehman Hüseynov həqiqətən də erməni işləmişsə, bu var isə niyə öldürdünüz Mehman Hüseynovu? Sonra da deyir ki, uşaqlar da hərəsə bir ad qoyurlar, hamısını dağıdırlar. İndi də qapı-qapı gəzdirirlər ki, bunların hamısı razılığını alsınlar ki, şikayət eləməsinlər. Kim bu zulmən ölmüş oğlanın pulunu alacaq, sənin o mimaratını alacaq, qanına keçirir. Heç 1 milyon versən də keçməyəcəm. Bu cinayət işi açılıbdır. Güya bir 4-3 nəfər, bir 5 nəfər bir qoyurlar içəri. Onlar da çıxır çıxırışır ki, bizim günahımız yoxdur, hər bir prokuror qırmış uşağıdır. Bunlar da zabitlərdir? Yəni orada gizirlər də var, leytinant da var, mayor Fuad Ağayev, alçaq bir qeyrət. Deyəcəm mənim heç bir şeydən qoyur, o alçaq saldat gəlib danışır, deyir ki, Fuad Ağayev alçaq məni sərdə zorladı. Orada alçaq vəkillərdən deyir ki, 350-yə qədər orada saldat xarab. Heç bir saldat da ola bilməz. Azərbaycan əsgəri heç vaxt verir mənim altına yıxıla bilməz. Beqeyrə, siz nə tər Azərbaycansılığı qəbul edirsiniz? Mənim oğlum ölübdür. Mən oğlumuna fəxr eləyirəm. Eləmişəm, eləyəcəm də. Ömrüm də o oğul, elə oğuldur, mən ona fəxr eləyirəm, eləyəcəm. Və siz nə eləyəsiniz? Azərbaycan adına qara ləkə yaxırsınız. Azərbaycanın qeyrətli oğlanların adına qara ləkə yaxırsınız. Bunun hamısı qurulma bir oyunlardır. Mən burdan prezidentə müraciət edirəm. Bu şeydir ki, qudağına bu körpələr getdi. Mən özüm məcburi qaçqınam. 2 şəhidimiz var. Anamı və qardaşımı itirmişəm. Qardaşımın sağ olduğundan hələ xəbərimiz yoxdur, amma anamı dəfn eləmişik. Ağdamın uzun dərəsində. Mənim yoldaşım apardılar. 1 ay, 5 gün biz ondan xəbər tutmadıq. Həmçində qaynlarım apardılar. Döydülər, heç bir xəbər vermədilər. İşgəncəyə məruz qaldı. 6 il stajı var, 3 uşağımız var. Heç bir yerdə də işləmirik, hal-hazırda əsəb xəstəsidir. Biz hara gediriksə, vayni bilet istəyirlər, vayni bileti tapılmır. Gedirik vaynkomatlığa, oradan bizə deyirlər ki, vayni bileti yoxdur. Biz kimə müraciət eləməliyik? Biz prezidentimizə müraciət eləyirik ki, bu işlərə dəqiq baxılsın. Bədənində cürbəcür işgəncə yerləri, toka verildi. Bunun sağ qalmasının səbəbi komaya düşmək oldu. Bu sözləri danışmaq mənim üçün çox çətindir. Çünki o bir ay yarımı mənim hazırlığa gedən qızım, bir ay, 5 günü ancaq o uşaq mələdi.
Ayaqlarını hər axşam suya qoyub Allaha yalvarırdı ki, mənim atam sağ-salamat gəlsin. Nə bilim, bunu yaşayan ancaq bilər. Komaya düşəndən sonra Bakıya götürüblər. Bakıda hospitalda. Özünüz araşdırıb baxa bilərsiniz ki, bunun Ağdam çarcalısında da sənədləri var. Nə cür olub, nə tər olub. Bakıda papanında da var sənədləri. Oradan da bunu komaya düşəndən sonra aparıblar murqa, meyitxaniyaya qoyanda baxdılar ki, ayılıb. Ayılandan sonra götürürlər papanıya. Mən də sizdən xahiş edirəm, bu işlər dəqiq araşdırılsın, biz də yazığıq. Biz də bir şəhid evladı kimi mən də istəyərəm ki, hər şey haqq öz üzərə çıxsın. Mənim qardaşım mayın ikisinə keçən gecə, saat 3 tamamda, gecə bizim qapımızı iki dənə vətəndaş döydü, hərbiçi döydü. Dedi ki, sənin mehman, sənin uşağın qaçıqdı, çali tərəfdədir, uşağı bizə köməklə götürək uşağı. Mənim qardaşımız o təpkirlə, polislərin təpkirlə, qoydular maşına, apardılar. Gecə səhərə qədər onu axtardım, tapmadım. Sonra da məni apardılar şöbəyə səhərsi, məni döydülər xəstəxananın qabanda. Vayenli vətəndaşları. Döydülər, mən apardılar sonra polis şöbəsinə. Polis şöbəsində rəisi, vayenlinin rəisi, hamısı maya dedi ki, sənin qardaşını aparıb kirə tutubdu. Vayenli erməni ilə cins əlaqədə olmasan, bətində erməninin uşağı var. Mən də üstünə düşdüm ki, apar yoxlatdı, sonra vaz keçdilər məndən. Sonra da elə, mən də qardaşımın ölümünün səbəbkarını onlardan istəyirəm ki, o nəyə görək mənim qardaşım, 34 yaşında qardaşım apardı işgəncə ilə, olmayan hərəkəti. Olmayan hərəkət edir. 15 günü opsika alan insanı 2 günün içində yoxa çıxartdılar. Mayın 8-də də gətirib basdırıb. İkisinə keçən gecə aparıblar, mayın 8-də gətirib basdırıblar. Mənim də xahişim odur ki, düzgünlüyə getsinlər. Düzgünlüyə. Bu hadisə nə vaxt olub? Mayın 2-də. Hansı ilin? 2017-də. İkisinə keçən gecə mənim qardaşımı, bax burada öz oxuduğu məktəbin qabağından süpürüb basın maşına aparaq, polisin təpkivi ilə, yəni polisin gücü ilə, apara bilmirdə, məndən ala bilmirdər onu, polisin gücü ilə aparaq, ay 8-də keçən gecə gətirib gecə ilə qarşısında bastırdılar, Cəmilinin cəmatı, ümumiyyətcə Azərbaycan cəmatı, ona təqqir sözlər, vətən xainidə apar qırağa tulla, apar yandı, elə dur, bəziləri, yəni Habil. Habil, orada durub deyir ki, mənim qardaşıma, sənin qardaşın vətən xayında aparturla ilə. Yəni, bunlar Sovet sədri, təpkinli, yəni demirəm, təpkinli insanlar, pagonlu insanlar bizi təqqir edirdi. Bizi təqqir edir, meydinizin üstünə getməyin, atacaq sizi, onların qapısına getməyin, ölü yerisinə sizi belə eləyəcək. Bəs onun hansı əsasla deyirdilər ki, bu vətən xayında? Mən də onu subut eləmək istəyirəm, mən Bakıdan belə gəzmişəm, onu subut eləmək istəyirəm, hansı əsasla mənim qardaşım 2-8 ay döyüşüb. 2-8 ay döyüşüb, bu hansı əsasa bu sözü deyil. Subut eləyərdi, öldürməzdi, subut eləyərdi, tutaydı, 5 il verərdi, 10 il verərdi, asardı, onu işi görərdi. Bəs ifadələrində nə yazdırıb onu? İfadəsini mən oxumamışam. İşgəncə veribdi, deyib ki, yoldaşın, gətirmişik yoldaşını, uşaqlarla bərabə, otaqdadır, nə bilirsən onu ora qolla, çək. Niyə gətirmişik uşaqlarla? Bilmirəm, o mənə maraqdır. Bizim dediyimizi denən, gətirməsən yoldaşının uşağın sənin otaqdadır. Nə bilirsən, yaz. Məni hərbi prokuror təqqir edirdi. Deyirdi ki, sənin qardaşın danilərini sadəsəm, sən onun qardaşı kimi qəbul eləməsən. Mənə deyirdim, niyə? Çox təqqiri sözlər deyirdi, mən inanmırdım. Deyirdim, o mənim qardaşımdır. Mən inanmırdım ona. Yəni, 34 yaşında oğlanı heli öldürməzdir. Sizdən çox-çox xərş edirəm. Döyüb öldürüblər yəni. Döyüb öldürüb, işgəncə ilə. Elimizi gəldilər, çəkdilər. Meydimi vermədi mən baxan görüm nətər öldürüblər. Ama apardılar, öldürdülər, meydimi vermədilər. Hüseynova yeganə Musa qızı, Tərtərin Cəmili kəndində yaşayıram. Mənim yoldaşımı apardılar, işgəncə ilə öldürdülər. Yoldaşıma işgəncə verəndə deyiblər ki, arvadını gətirmişik, bizim dediyimizi denən. Nə dedizdiriblər bilmirəm ta, öldürdülər. Evimizi də yoxladılar, heç nə çıxmadı. Evi gəldilər, polisdən axtardılar. Bizim də evi yoxladılar, heç nə tapmadılar. Evini tanım-tanım elədilər. Mən Bakıya gedirəm. Onun yaşadığı ev buradır? Buradır. Bəli, buradır. Şəxs evi buradır. Evim də budur mənim. Vətən xaini idisə, bunun aldığı pullar hanı bəs? Bu cür evdə mən iki adı yaşdığım uşaqla. Əgər erməni eşdiyirsə. Mən belə yerdə yaşayıram. İki uşaqla mən belə evdə yaşayıram. İndi girib çəkə bilərsiniz. Bakıda nə dedilər sizə? Bakıya getdim, Şöhrət müəllimlə məni telefonla danışdırdılar. Dedim, bəraət kağız istəyirəm. İki oğlum var mənim. Uşaqlarımın gələcəyi var. Heç nə demədi, ad boy verdi. Heç nə demədi ma.
adboy verdi. Qayıtdım, gəldim dedi. Orada qol çəkdirdilər. İndi bax belə deyək, yoldaşınızı döyüb öldürdülər. Bununla bağlı hərbi prokurorluq cinayət işi açıldı. Vəziyyət nə yerdədir? Hara gedirəm, o deyir məhkəmə gedir də, deyir. Hələ məhkəmə gedir. Məhkəməni gözləyin, alladılar. Məhkəmədə onları döyənləri tutublar, yoxsa nə tutublar? Tutublar. Tutublar, ağzında saqqız alır, çiynəyir. Yəni mənim heç vecimə deyil. Öldürmüşəm deyirmiş. Hə, bizə qız verir. Bizə qızıq verir. Çəkin. Yəni tutulub vəziyyətdədir onlar. Tutulub da olsun, danışıb gülürlər, ağzında saqqız çiynəyir. Məhkəmənin qarşısında saymazlıq edirlər. Saymazlıq. Bax, bu deyə tökülür evimlə bir. Bu evin içində çəksin. Bu çəksin hələ çəksin. Elməni işləyən oğlan yedir, bax bu. Hüseynov mehmanın evi bu. Bax, əlimizdə parçınla deymişik. Bax, bu olur, bu gəlin olur. Ana bətnində uşaq olur, körpə uşaqı. Onunla bəri baba palçıqdan deymişəm, palçıqdan. Oradan buradan taxta tuxta gətirə gətirə. Yaxış yarandan ləyənləri yığıram. O keçsin, keç çəli çəkin. Ayaqqabını keç, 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 soyma. Keç, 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 soyma. Bak, hemen mehmanın evi buradır, çekin. Çekin, bak buradır. Ermeniye işleyen oğlanın evi bak budur. Böyle ev olan, yağış yağır. Kardeş, yağış yağır, bak patologdan şifir kırır, su tökülür. Elimle tiktiğim evdi. Ne, bak, ben bu ev çıxıram, kırık şifirleri ben düzeldirəm. O da benim oğlum, o birisi utanır, kaçıp gizlenir. İki tane az yaşlı uşaqla ben böyle bir daxalda kalıram. Ben neler ev düzeldireceğim ben bu uşaqlarıma? Bu necür hökumətdir? Hökumət mənim ərimi aparıb öldürüb iki az yaşlı uşaqla mən bu cür yerdə qalıram. Yağış yağır. Bax burdan töküldü mənim itilim islandı. Nərdivanı qoyub ayağımın altında çıxıb mən şiferin qırığını düzəldirəm. Üstünə daş qaya qoyuram ki külək uçurduq dağıtmasın. Bəs Allah götürməz axı. Orada uşaqları toka verirdilər. Uşaqları nə bilim işgəncələ ilə çılan birini çılan taxırdılar. Birinə nə bilim çox iyi çox çox pis hərəkətlər eləyirdi. Biz məhkəmədə oturub hər sözü eşidirik. Mən məhkəməyə də getmirəm, acımın tutur getmirəm. Mən neynirəm, mənim oğlum ölübdür. Mən kiminsə gibi sözünü eşitməyə ürəyim partlayır. Çox pis şeylər. Uşaqlar yaman pis aldaydılar. Uşaqlara çox işgəncəlik veriblər. İşgəncə verir, zoracılıq verir. Ne eləyiblər, daba nə eşitirsin məhkəmədə? Bax, birini toka veriblər. Birini ne bileyim, başlarına torbanı salıb. Cinsi ələqət olublar. Deyir, problem yok, deyir misin? Maykanı bağlayıb, gözünü bağlayıb, başlarını suya salırmışlar. Nə bilim, öldürüb, ağızlarını diri-diri cürüb şeydən, pəncərələrdən atırdılar. Butulkada sidik tökürmüşlər ağızlarını. Uşaqlar suyu istəyirmiş, sidik tökürmüşlər. O ifadələri təsdiq eləyirlərmi məhkəmədə? Demir. O içərdən çıxanlar, işgəncə alıb çıxanlar, onlar danışır, biz də işlidirik. Ha, biz məhkəmədə çox sözlər işlidirik. O elə bir ki, o sağ qalanlar da, onlar da məhkəməyə gətirlər, onlar deyirlər o sözü, biz də işlidirik. İfadə verirlər də şahid kimi. Verir ki, ha, sən elə bir deyir ki, sən elə bir Fuad kim ol. Sən bu işgəncəni mailəmsən. Təsdiqləyir. Təsdiqləyir. Amma mən istəyirəm ki, bu Azərbaycanda oturan bizim baş prezident İlham Əliyev bu şey işgəncələri görsün. Sən mən iki dənə oğul böyüdürəm. Mən verərəm onu vətəndaşlığa gedə əskərliyə. Vermərəm valla. Budur mənimki. Hala bir şey soruşum sizdən. Bu kətdən sizin oğlunuzdan başqa adam aparıblar mı? Hə, aparıblar, qadın alım. Vinnetov, Sağavət, İlyas oğlu. Onu da hələ işgəncələrlə öldürdülər. O da ölübdür. Onu da alladıb aparıblar. Ölübdür mü o da? Hə, onu da sonra meydini saat may ayının 8-də. May ayının 8-də gətirdilər bizə. Oğlumu çağırdılar, o biri oğlumu. Getdi ora, gecə də gətirmədilər. Oradan qəbirsanlığa apardılar, bizə də dedilər ki, getməyin sizi, sənin oğlun vətən xainidir. Burada Habil adında bir oğlan, orada örgədiblər ki, bu vətən xainidir, biz girişə bilmərik, böyük vəzifəli adamlarıq. Siz səs-küy eləyin, biz də sizə kətan da səs verəcəyik. Bizim kəndin cəmaatı deyib, hələ bilinmir, elənmir, qoyun görək nədir, nə sədadır. Deyib ki, yox, oğlum deyib, Habil, əmi, etmə, eləmə, bu uşaqda, oldu, bu uşaqda bu kəndin uşağıdır, eləyim, Azərbaycan uşağıdır, qoy bastıraq qəbirsanlığa, Habil əlinə daşı alıb, ekskavatorçu Surxayı deyib ki, qəbirsanlıqdan çıxmasan üşələrini qırıq-qırıq verir. Bizim Sovet sədrini Habil Qurbanovdur, mən kimdir da, familiyasını bilmirəm, Cəmil rayonunda kəndində yaşayır. Bizim Sovet sədri Zəqəmin boynundan tutur, deyib ki, çıx bayra, şeyə də ora, qəbirsanlıqdan çıx. Ondan sonra hamı birləşdi, deyib ki, qoyun ilə burada bastırsınlar, qıraqda da, dursun ora. Sonra siz götürdünüz və qəbirsanlıqda dəfn. Sonra biz getdik Bakıya, şikayət elədik ora, bura.
Sonra əmr gəldi ki, qəbirsanlığın qırağındakı meyitlər bastırılmalıdır içəri. Aprelin 24-də. Hə, biz də getdik ora, amma o qırağa qoyub bastırılan adamların heç birisi yox idi orada. Mən istəyirəm ki, mən məhkəməyə də gedəndə tələb edirəm ki, bəraət kağızı verirsin. Mənim iki oğlum var. Mən o uşaqları əskərliyə nə tər qoyacağam gedə o uşaqları. Mən bəraət kağızı istəyirəm. Mənim iki oğlum var. Bir də qardaş, məni həylə Bakıda allatdılar. Qol çəkdiriblər. Mənə qol çəkdiriblər. Bizi Bakıya çağırdılar. Mən də bu qızımla getdim. Orada Emin Bədalov da, Emin Bədalov mənim qabağıma kağızı qoydu. Bakıda harada konkret? Alın cinayət işlərində. Ma dedi ki, bu sözləri qol çəkəsiz. Mən də bir savad olduğuma görə çox oxuya bilmədim. Ma dedi ki, onun ölümünə xitam verilir də. Bura qol çək. Mən də tutdum qol çəkdim. İndi də ma deyirlər ki, sən oğlun vətən xainidir. Biz qol çək, sən qol çəkmişsən. Onlar məni alladı qol çəkdirir. Ha, vətən xain olduğunuz sizə təsdiqlətdilər. Sizin xəbəriniz olmadan təsdiqlətdilər. Qol çəkdiriblər. Mən də bilməmişəm o dokument nə dokumentidir. Mən də oxumamışam, eləməmişəm, bir savad adamam.